Nadir xəstəliklərin yayılması qohum evliliyi olmasa belə genetik mutasiyalar nəticəsində baş verir. Əksər nadir xəstəliklərin yaranma səbəbi qohum evlilikləridir. Lakin bəzi nadir xəstəliklərin yayılması birbaşa bu proseslə əlaqəli olmasa da müəyyən genetik mutasiyalar nəticəsində özə çıxır. Bu cür xəstəliklərin isə müalicəsi yoxdur. Bu sözləri professor Aytən Məmmədbəyli Səhiyyə televiziyasında hər şənbə axşam saat 7-də yayımlanan xüsusi xəbərdə deyib. Bəzi nadir xəstəliklərin regional yerləşməsini biz görürük və ona görə də bu vəziyyət bizi çox qorxuzur. Və həmin regionlarda artıq hətta qohum evliliyi olmadığı halda həmin xəstəliklərlə uşaqlar doğulur. Ona görə ki, neçə əsrlərlə mən deyə bilərəm ki, qohum evliliyi baş verir və ümumən həmin genetik mutasiyalar burada bərkiyib və nəsildən yapışıb deyə bilərəm. Bəli, nəsildən nəslə ötürür. Çox təəssüf. Və məsələn hardasa qabaqlar kitabda biz nadir oxuduğumuz, nadir adlandırdığımız bir xəstəlik biz Azərbaycanda praktikada çox tez-tez görürük. Ona görə də siz bilirsiniz ki, bu xəstəliklər çox ağırdır, proqressivləşəndir və əsasən müalicə olunmayan və ona görə də bu diaqnozu valideynlərə danışanda, məsələn, izah eləyəndə biz nələr çəkirik həkimlər və valideynlər nə vəziyyətdə bizim otağımızı tərk edirlər. Biz heç istəməzdik bu məlumatı verək, amma məcburuq. Nadir xəstəliklərin qarşısını almaq üçün nikaha qədər analizlərin hamısından keçmək çox vacibdir, deyə professor əlavə edib.